Salam, hər vaxtınız xeyir. Növbəti evimizin çəkilişi Qobul Lökbatan yolunda şəxsi ev istəyənlər çox yazırdı, şəxsi ev istəyirik. Bu da şəxsi ev. Belə bir şəxsi evimiz çıxıb, gözəl, belə həyəti zadı, yola yol görünür buradan. Belə gördüyünüz kimi qapı sexin yanında. Evin içərisi ilə tanış olaq. Evin koridor hissəsi. Belə hamam hissəsinə girək. Evin aurası həqiqətən çox yüksəkdir. Bış babam. Burada belə bir otaq var. Sən yeyim mən. Burada da digər otağımız var. Uşaq otağı kimi nəzərdə tutulub. Ev əşyaları ilə birlikdə satılır, onu da bildirim. Digər yataq otağımız belə taxta ilə işləmədir, üst aşağı yəni. Digər otağımız geniş bir salon. Belə görünüşü var. Gördüyünüz kimi abu havası da çox gözəldir, yola yaxındır. Lökbatanda işləyənlər üçün daha əlverişlidir. Mətbəx hissəsi, ev əşyalı satılır. Bu evi istəyənlər WhatsApp-dan əlaqə saxlasın. Sağ olun.